Qarabağdan qaçan separatçıların nümayəndəsi Vitali Balasanyan Ermənistanda çevriliş etmək istəyib. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Qeyd edilir ki, Balasanyan Xankəndindən qaçanda belə bir plan qurub. O, Ermənistana gəldikdən sonra Vətən Partiyasının sədri Artur Vanitsyanla görüşüb. Görüş zamanı Qarabağdan köçən erməniləri təşkilatlandırmaq, ölkədə ofislər açmaq üçün Vanitsyandan pul istəyib. Onun əsas məqsədinin Qarabağ erməniləri vasitəsilə Ermənistanda çevriliş etmək olduğu bildirilir. Lakin Vanitsyan Balasanyanın xahişini rədd edib. Vitali Balasanyan bir müddət öncə Ermənistanda polis məntəqəsinə yaxınlaşaraq silahını təhvil vermişdi. Onun barəsində cinayət işi açılmışdı. Çevriliş planı iddiasından sonra Vitali Balasanyanın həbs ediləcəyi gözlənilir.